لكن نتخيل أن الناس بيرضون عنا جميعا، لا. ارفع رأسك وقل أنا سلفي، ما في شيء. Bəzi elm əhli demişdi ki, qorxu hissi üstün olmalıdır. Bəziləri isə ümid hissinin üstün olmasını müdafiə etmişlər. Çünki ümid insanı əməl etməyə sevgi ilə sövq edir. Bəziləri isə belə demişdi. İnsan zəiflədikdə və əcəli yaxınlaşdıqda ümid tərəfi, cümrah və güclü olduğu vaxtlarda isə qorxu tərəfi üstün tutulmalıdır. Doğru olan budur ki, deyildiyi kimi insan özü özünün həkimidir. Əgər ümidi üstün tutmaq ona daha çox fayda verirsə, elə də etsin. Yox, əgər qorxu tərəfi ona daha xeyirlidirsə, o tərəfə yönəlsin. Buna dəlil olaraq Zahid xəlifə Ömər ibn Əbdüləzizi misal göstərmək olar. O, gəncliyinin əvvəlində salih bir gənc olsa da, mübah, nemətlərdən istifadədə bir qədər geniş davranırdı. Ətir və bahalı geyimlərdən elə istifadə edirdi ki, Mədinə küçələrindən keçəndə onun ətrinin qoxusu yollarda qalardı. Lakin xəlifə olduqdan sonra dünyaya, onun bərbəzəyinə və qadınlarına qarşı tamamilə zahidləşdi. Hətta zövcələri onun qadınlara qarşı artıq bir rəğbətinin olmadığını deyirdilər. Ondan bunun səbəbini soruşduqda isə belə cavab verdi. Mənim nəfsim hər şeyin ən üstününü arzulayan bir nəfsdir. Dünyanın ən uca zirvəsinə, yəni xəlifəliyə çatdıqda, artıq nəfsim cənnəti arzulamağa başladı. Bu, Ömər ibn Əbdüləzizin ümid yolu ilə hərəkət etdiyinə sübutdur və o, bundan böyük fayda görmüşdü. Lakin üstün tutmaq dedikdə, digər tərəfi tamamilə tərk etmək nəzərdə tutulmur. Buna görə də bəzi sələflər demişdi, kim Allaha yalnız sevgi ilə ibadət edərsə, zındıqdır. Kim yalnız qorxu ilə ibadət edərsə, həruridir, xəvaricdir. Kim yalnız ümidlə ibadət edərsə, mürciədir. Kim Allaha həm sevgi, həm qorxu, həm də ümidlə ibadət edərsə, o, əhli sünnədir. Alimlər qeyd etmişlər ki, sevgi quşun başı, qorxu və ümid isə onun qanadları kimidir. Heç bir quş başı və iki qanadı olmadan uçub yüksələ bilməz. Deməli, nəsihət bir üslubdur. İstər rəğbətləndirmə, istərsə də çəkindirmə, qorxutma ilə müşayiət olunsun. Bunların hamısı nəsihətdir. Lakin nəsihət düzgün istifadə edilmədikdə xeyir əvəzinə zərər verə bilər. Məsələn, ümidsizliyə düşmüş birini daha da qorxutsan, onu məhv edərsən. Yaxud həddindən artıq ümidli və arxayın olan birinə yalnız ümid dolu sözlər desən, onu korlayarsan. Təsəvvür edin ki, bir gənc deyir, biz onsuz da xeyir üzərindəyik, ibadəti və namazı tərk etsəydi olar. Əgər Lə ilahə illallah demişiksə, cənnətə girəcəyik. Sən də gəlib onun bu halını daha da artırırsan və deyirsən, bəli, Allah günahları dəniz köpüyü qədər olsa belə bağışlayar və ona yalnız ümidverici mətnlər oxuyursan. Bu, onu islah etməz, əksinə daha da korlayar. Alimlərin dediyi kimi, bəzi dərmanlar bir xəstəyə şəfa olduğu halda, digəri üçün öldürücü ola bilər. Rəğbətləndirmə şəri bir metoddur, lakin onun nə vaxt istifadə ediləcəyi önəmlidir. Buna görə də bəziləri mənə zəng edib təmizlik haqqında soruşanda, mən artıq onlara bir sual verirəm. Hesab edirəm ki, bu sual həkimin xəstənin hərarətini ölçməsi kimidir. Çünki həkim təzyiqi və hərarəti bilmədən müalicə yaza bilməz. Biz də fətva verəndə, kimsə sidikdən təmizlənmə haqqında soruşduqda, mən ona bir neçə sual verirəm ki, görüm onda vəsvəsə var, yoxsa səhlənkarlıq. Əgər onda vəsvəsə varsa, hökmləri daha da sərtləşdirib, onu çətinliyə salmıram. Əksinə, onu vəsvəsələri tərk etməyə yönəldirəm. Yox, əgər o təmizlikdə səhlənkarlıq edirsə, bu zaman ona sidikdən təmizlənməməyin aqibəti haqqında çəkindirici mətnləri bəyan etmək lazımdır. Əziz izləyicilər, videonu bəyəndinizsə, abunə olub bizə dəstək ola bilərsiniz.